Salam dostlar, hər vaxtınız xeyir. Mən evdə çox necə deyim, qarışıqlıq oldu, biraz tələsdik, biraz yubanırdıq əslində, biraz da aeroporta. Deyə bilmədim. Biz bugün Budapeştə gedirik. Yəni Budapeştə getməyimizin bir məqsədi də orada döyüşümüz var 20 dekabrda. Böyük bir boks gecəsi olacaq. Bütün hazırlıqlarımızı eləmişik, hər tərəfli hazır olmuşuq, yəni döyüş baxımından. İndi aeroportdayıq, bütün qeydiyyat falan elədik, gəlib indi gözləyirik qapını. Və orada iki cür video çəkəcəm. Biri belə vlog tərzində, bu videoda olduğu üçün, bir də döyüş haqqında, yəni döyüşün arxa planı haqqında bir video çəkəcəm. Orada aeroportdan maşın da kiralamışıq. Yəni mən hibrid seçmişəm əslində ki, biraz da sizə incələmə kimi olsun. Amma görək, bəzən dəyişirlər, avtomobil dəyişirlər, deyirlər ki, həmin avtomobil müsait deyil, yəni digərini verək. İndi görək, yəni orada biləcəyik, yəni ölçüləri eyni olur, amma avtomobilin markası və yaxud da modeli dəyişən olur. İndi dediyim kimi oturmuşuq, gözləyirik, qapını gözləyirik və birazdan qapıya gedib Budapeştə tərəf yola çıxacağıq. Yəni dedim, maraqlı video olacaq sizin üçün də. Baxın, izləmədə qalın, ümumiyyətlə kanalda izləmədə qalın və bütün məlumatlardan xəbərdar olun. Və sonunda gəldik, çatdıq. Çox çətin oldu. Nə məndə çətin oldu? Viz yerin yəqin bilənlər bilir, sinyalları çox dişdir. Nə yatma olur, nə durma olur, nə yemək verirlər, nə su verirlər. Yəni 4 saatlıq təyyarə düşü mənə elə gəldi ki, 7 saat, 10 saatlıq kimi gəldi. Mən bir çox yeri uçmuşam, 14 saatlıq, 12 saatlıq yolları, amma bu qədər yorulmamışam. Yəni, onsuz da hər birində bəzilərdə monitor, çoxunda monitor olur, bir şeyə baxışam. Bunda heç nə yoxdur, yəni çox çətindir, həqiqətən 4 saat, çox keçəcək. İndi də gəlmişik 360-dən maşınımızı təhvil alaq, avtomobilimizi təhvil alaq və baxdım otelə 31 dəqiqəlik yolumuz var. Yəni, bütün avadanlıqlarımızı götürmüşük də, misal üçün maşında xəritə baxımdan ya və yaxud da Android Auto varsa, onları qoşmaq üçün hər şey etmişik. İndi avtomobili təhvil alaq, gedək avtomobili də sizə birlikdə görəcəyik. Düzdür, seçmişəm, mən model seçmişəm, amma yəni eynisi olmaya da bilər. Dedim ki, təhvil alaq, daha sonra götürərik. İndi aeroportdan çıxdıq, aeroport dediyim, təxmini baxın, oradan düşdük, belə gəlirik, gedirik. Yəni, avtomobili çöldəki parkingdə park edirlər, belə də bir kart verirlər. Üstündə hansındadır, C29-dadır göstərir ki, oradadır. Bunu xatırlayıram keçən ildə, çünki biz yenidən maşın kiralamışdım mən döyüşə gəlində bura. Orada da eyni bu yollar ki, indi heç soruşmadan təxmini bilirəm haradadır. Yəni, bütün maşınların, şirkətlərin maşınları və avtomobilləri burada olur. Buradakılar, hava da çox, saat neçədir? Saat 16-18'dir burada. Yəni 5'e işləyir 18 dəqiqə, amma havaya baxın. Çox soyuq və Bakıdan həqiqətən çox daha soyuqdur. Avtomobiller də buradadır. Yəni 60 şirkətin maşınları buradadır. İndi gedirim avtomobil tapaq, sizinlə bir yerdə tapacağıq. Açar da cibimdədir. Elə videonu onda saxlamayayım, dayandırmayayım. Onsuz da C22. C19, C22. Bilindiği kimi Toyota'dır. Ben deyəsən görürəm. Baxaq odur. Aha, budur. Toyota Yaris Cross. Balaca bir SUV'dir. Burada bizi gözləyir. Başka bir maşın dedilər, vermək istədilər. Bax bunu. Ceed Pro. Dedim bu universaldır, yəni mənim üçün heç uyğun deyil. Düzdür, bu da biraz xanım maşına daha çox oxşayır, amma yəni şəhər üçün olsa sürəcəyik. Bizə bəs olacaq, bəs eləyər, yəni biraz da bagajı falan. Yəni göyçək görsənir. Ağam bağlandı üz-üzünə. Belə bir avtomobil götürdük. Mən hibrid deyə düşünürdüm ki, hibrid imiş, lap yaxşı. Mən düşündüm ki, hibrid olmayacaq, amma hibriddir, yəni istədiyim kimi. Həm ekonomi eləyərik, həm də hibrid texnologiyasında biraz da öyrəşmiş olaram. Belə, indi avtomobilə minib otelə qayıdıb müəllim üstə bizi gözləyir ki, sumkalar onun yanındadır, çamadan onun yanındadır, bizi gözləyir. İndi buradan onunla birlikdə sumkaları götürəcəyik, daha sonra otelə. Avtomobili götürdük.
İndi baxaq hansı tərəfə gedirik. Yox, belə düz gedirik. Çoxdandır belə normal motorla, benzinli olan maşın sürmürdüm. Qəribə gəldi, düzdür. Buradan gedəcəyik, düzdür. Yəqin ki, buradan gedirik də. Mən düşünürəm ki, buradan gedirik. Səhv eləmirəm. Bir yerdən yuxarıya qalxırdı. Burada dəqiqəmiz azdır. Dəqiqəmiz çox azdır. Burada təxmini 3 dəqiqə vaxtımız olacaq. Avtomobillər bilmirəm, haraya gedirik, bilmirəm. Keçdik içəri, dedim ki, 3-4 dəqiqə vaxtımız olacaq. İndi buradan müəllimi axtarmalıyıq, tapmalıyıq. Müəllim də buralarda bir yerdə olmalıdır. Səhv etmirəmsə 2B-də o tərəfdə olmalıdır. Aha, müəllim orada durub. Burada tez sumkaları yığaq, artıq maşına minək və gedək. Və axırı gəlib çatdıq, yəni oteldəyik 11-ci mərtəbədə və bizə, yəni biz sponsorla gəlmişik, belə bir kartlar verirlər. Bundan yemək, həqiqi buranın yeməkləri superdir. Mən avqustda da gəlmişdim bura. 11-10 otaq nömrəmiz. Elə birlikdə baxaq. Düzdür, mən bilirəm ki, 3-4 ay bundan qabaq gəlmişdim, amma yəni bu dəfə fərqli bir yerdə. Tamam. Əla. Super. Yəni hər şey yaxşı, yerli-yerində. Burada çayımız üçün, çayımız da var, kofemiz də var. Belə, yəni hamamda da görək, hamamda şəraitimiz necədir? Burada bir yerdən işıqlar yanır, ha. Hamamda da hər cür şərait var. Bir qalır bizə döyüşüb gəzmək, döyüşmək, əylənmək və gəzmək. Bu qədər. Çıxdıq axşam gəzintisinə. Birlikdə ətrafı hava soyuqdur, yəni biraz qapalı yerdə. Bir mola gəldik. Molda da Arena Mall deyilən bir yerdir. Yəni çox maraqlıdır, həqiqətən çox. Misal üçün, tək elə Michael Kors mağaza çox bilmirəm, amma bu mağaza Bakıda yoxdur. Belə maraqlı, bura çox maraqlı mağazalar var. Biraz burada yürüyüş eləyəcəyik, yəni onsuz biraz çək salmalıyam, yəni yürüyüş eləmək. Ya məşq eləməliydim, ya da belə yürüyüş eləməliydim. Yürüyüş eləmək istədik qapalı yerdə. Sadəcə çox maraqlıdır, həqiqətən. Yəni mən bir səfər gəlmişəm Budapeştə, amma bu mall həqiqətən çox maraqlıdır. Hər şey var deməli. İndi hələ ki, mən əsasən elektronika maraqlandırır, biraz onlara baxacağım. Saat 9-da, buranın sayından saat 9-da bağlanır. Yəni təxminən 2 saat vaxtımız var. Onun dedim biraz gəzmək, belə maraqlı vaxtımızı keçirmək istədik. Biz maraqlı bir şey görsəm də yenə də sizə göstərim. İndi buranın Zarasını gördüm. Burada çox. Biz Zara'nın yəqin ki elit bilirik. Yəni burada da elit səviyyə sayılır. Yəni həqiqətən də çox maraqlıdır. Maraqlı kutkalar var. Misal üçün buranın qiyməti ilə 25.995. Yəni 25.000 buranın belə deyim də mini bizim 1000 5 manatımızdır. 25'i də təxmini 100 manat bu kurtka. Təxmini 100 manatdan biraz çoxdur, amma 1000 funt deyirlər buranın. Funtdur ya fufdur, belə bir şeydir. Dediyim kimi də buranın mini bizim 5 manatımızdır təxmini olaraq. Amma bu çox daha bahadır deyək ki, 55.000. Yəni 250 manatdan çoxdur hələ. Belə. Onsuz bir dəqiqə hal-hazırda nəsə alma fikrim yoxdur, amma bəzi göstərmək istədim. Burada belə bir var. 25.000 də bu da. Normal. Daha sonra bu qəşəng kutuya oxşuyur, yəni saydadır. Mən belə əslində xoşlayıram. 40.000. Yəni 200 manat. Təxmini olaraq dedim. Yəqin ki yeni Black Friday endirimləri yeni bitib. İndi bilmirəm, böyük bəlkə yeni il endirimlər var, amma heç bir şeydə endirim görmədim. Yəni Zara'da da vəbşə görmədim endirimli
Bu da 55, 255, 250 manat təxmini. Amma çox qəribə bir yumuşaqlığı var. Sıxırsan, çox qəribədir. Həqiqətən çox belə keyfiyyətli hiss elətdirir. Buna baxmaq olar. Amma belə. Zara'ya ucuz demək olar əslində. Çünki hardan bildim? Bu kurtkalardan uşaq üçün eynisindən biz də almışdıq. Hələ biz Türkiyədən sifariş vermişdik. Türkiyədə Azərbaycandakından daha uyğun idi. Burada amma qiyməti 9500. Bəlkə daha endirmə çox, amma təxmini olaraq 48 manat. Biz də təxmini olaraq 65 manata yaxın almışdıq. Təxmini 65 manata almışdıq. Ona görə burada daha ucuzdur deyə bilərəm. Yəni tək bundan bilmək olur. Ona görə uşaq paltarları almaq olar. Yəni onsuz uşaq olandan sonra da biz çox özümüzə də bir şey almırıq, ancaq uşaqlara. Bıcı. Və H&M-ə gəldik. Bu markanı əslində mən çox sevirəm. Düzdür, marka bir şeyim yoxdur. Marka belə dəlisi, heç bir markanın dəlisi deyirəm, amma niyə bu markanı gətirmirlər bilmirəm. Çox qəşəng keyfiyyətli paltarları olur. Yəni hər xaricə gələndə mən mütləq ki buradan bir şeyler alırım ki, sen papaq almışdım, tosta almışdım. Burada hələ Home'da, yəni ev əşyaları da satırlar. Yəni biz yenə buradan aşağı düşəcəyik, uşaq reyonu aşağıdadır. Onu demək istəyirdim ki, yəni bu çox yaxşı markadır. Niyə amma bunu gətirmirlər bilmirəm. Görə buradan xoşuma gələn bir çox sarışqasını da almışam. Mən severək illərlə geymişəm. Yenə də görsəm xoşuma gələn bir şey olsa, buradan mütləq alacağam. Düzdür, vaxtımız azdır hələ ki, amma sabah da gələ bilərəm, bir gün də gələ bilərəm, amma buranın uşaq reyonundayıq. Biz yenə oraya gedirik. Maraqlıdır. Niyə gətirmirlər? O maraqlıdır. İndi isə gəldik MediaMarkt'a. Yəni buranın elektron. Mən həmişə çox sevirəm elektron gəzirmək və buna hoşum getdi demək olar. Samsung'un hansıdır bilmirəm. S11 Ultra'dır böyük. S11 Ultra tablet. 14 elə bir 14 düyümdür. Yəni çox mükəmməl bir ekranı var. İlk növbədə onu demək olar. Kamera yəni bu da böyütücü ekranı. Yəni ekran bir neçə şey demək olur. Böyümək olur. Bunun qiymətinə baxdım. Bunun qiyməti 501.000. Yəni siz belə fikirləşin də nə qədər edir. 500.000 mən oturup da hesablamaq istəmirəm. 100.000 500 manatsa bilmədim 2500 manat təxmini dediyim kimi 2500 manat. Amma çox qəşəngdir. Yəni mən elə bilirəm Bakıdakindən ucuzdur. Yəni 2500 manat olsa belə Bakıdakindən ucuzdur. Burada da Huawei saatları, bunları da çox sevirəm. Huawei ümumiyyətlə aksesuarlarını çox sevirəm. Əslində belə saatlarını çox yüngül və dözümlü olurlar. Ekranları da görünüyor çox yaxşıdır. Və bir iki telefona baxmaq istəyirəm. Əslində burada bir də naşnik var. Onları axtaracağım, sizə də göstərəm. Bir də sevdiyim planşetlərdən biri Redmi Pad 2 Pro. Yəni bunu da həqiqətən də çox. Ben amma biraz keçədi bunun 12.3 deyəsən. Hə, 12.3 ekranı inç deyim. Yəni bayaq çox da yaxşıdır. Yəni bunu da ölçüsünü bəyəndim. Mən birini alıb avtomobilə qoymaq istəyirəm. Əslində avtomobildə bir dənəsi var. O da 10 düyümdür, 10 da ekranı. Biraz balaca gəlir. Bəzən baxıram amma balacaya. Həm də ekranın keyfiyyəti xoşum gəlmir, amma bunun ekranın keyfiyyəti də yaxşıdır. Bu da endirimdədir. 500 manat. 500 manata yaxşıdır yəni. Bu da yaxşıdır. Bunda fikirləşmək olar. Hələ ki baxacağıq. Yəni amma 13-14 düyüm istəyirəm planşetdə. Və Xiaomi'nin telefonu hansıdır? Bu istədiyimizdə Xiaomi 17 Pro'ya baxmaq istəyirəm. Pro Max-ə. Bunlar 14'dür. Xiaomi'də. O deyəsən hələ bura kimi gəlib çıxmayıb. 15'dir. 17'lər gəlib. Hə, 15 Ultra'dır bu. Bunun ekranı, kamerası mükəmməldir. Yəni nə qədər uzaqda tutursunuz, balaca bir yazında oxuya bilirsiniz. Mən 17 Pro'nu gözləyirəm. Yəni bundan bir sonraki. O da təxmini bu yaxınlarda tanıtılmalıdır.
Belə indi axtardığım planşetlərə baxacağam və naşniklərə. Hə, naşniklər də buradadır. Sony'nin XM6 modeli. Bu XM5'dir, XM4'dür, XM6 bəli burada var. 500-750 manat. Bu yaxınlarda Bako Elektronik sisteminin qiyməti düşmüşdü 800 manata. Burada 750 manat. 50 manat daha ucunadır. Bu da endirimlədir biraz hələ. Bu da çox yaxşı naşikdir. Çox sevirəm naşiklərdə. Bu çox yüngül və çox keyfiyyətlidir. Amma yenə də bahadır. Mənim üçün hələ də bahadır. Yəni bəlkə 500 manata falan düşəmə ala bilərəm. 500 manat düşəndə də böyük ehtimal bunun sonraki modelə çıxacaq və bunu istəməmiş olacaq. Amma mən indi istifadə edeyim Anker'in bir naşnik istifadə edeyim. Həm məşqdə taxıram, həm təyyarədə taxıram. Ümumiyyətlə həmişə taxıram. Yəni 200 manat almışam, amma çox ucuzdur. Yəni demək olar ki, çox ucuz və çox keyfiyyətlidir. Burada da kofe aparatları var. Delonghi. Bunlar bahalıdır və dəmirdəndir yəni. 262 min. 1250 manat təxmin edildim kimi. Təxmin olar 1250 manat. Yəni, maraqlı kofe aparatları var, heç bizdə olmayanlar. Bizdə ümumiyyətlə kofe aparatlarını tapmaq çox çətindir. Ancaq Philips'in olur, bunlar olur. Onlar da 1200 manata, 1800 manata. Bəzən bəzi yerlərdə olur və desədərək də bəzi yerlər var ki, 800 manata falan tapmaq olur. Amma bunun da qiyməti 189 min. Bunda hamısı var. Hamısı var, amma mən sadəcə işləyim budur. Amerikanı içirəm. Yəni ona görə bunu heç almağa dəyməz. Kofeyə süd qatmağı da sevmirəm. Burada kofeləri təmizləmək üçün aparatlar var. Bundan mal lazım, amma Bakıda bundan tapmaq olur rahatlıqla. Belə 10 gün aparatları var. 149 min, 150 min, 171 min, 158 min. Maraqlıdır. Yəni bunlar da burada kofeler var. Görək bizim kofemizdən var mı? Bizim kofemizdən yoxdur. Burada var. Bunu ama krema gusto içirəm. Mən də lavazan krema gustosu. Acaba bunlar belə burada yoxdular. Bunların dadı orta tərəf. O da biraz yaxşıdır. Amma krema gusto ən yaxşıdır. Bunların da qiymətləri 11.900. Biraz bahadır burada. Mən Türkiyədən çox daha ucuz ala bilirəm. Sifarişlə. Bu qədər. Yəni baxmaq istədiyim şeylər var idi. Onlara da ətraflı baxacağım. Sadəcə bu gün dediyim kimi biraz fırlanıram. Vaxt öldürürəm. Və burada bir Lego mağazası var. Yəni o qarşısına keçdim, sizə göstərmək istəyirəm. Ağzım açıq qaldı. İçəridə bilməm görə bilirsiniz yox. İçəridə parti gedir. Yeni il partisi. Belə çox maraqlı bir Titanic. Hələ sizə nələr göstərəcəm. Və bunun home alone, yəni evdə tək başına deyil uşaq. Onun evidir, onun şeyidir. 4000-4000'e yaxın parça. Və buna baxın. Bu olduğu kimi Lego'dan hazırlanır. Möhtəşəm bir şeydir. Star Wars Dark Raider. Və burada Şaxta babamız var bir dənə. Bu da olduğu kimi Lego'dan hazırlanıb. 58 kilodur. 95 saata 23.000'e yaxın blokla. Düşünün dayanır. Neydi? Burada da var. Star Trek'in təyyarəsi deyil. Təyyarəsi yox artıq bu. Uzay gəmisi demək olar. Eyfel qülləsi. Mükəmməl. Burada da fərqli. Çox mükəmməldir. Yəni görünüş olaraq ya insan kolleksiyası olsa hələ qarşıda da var sizlərə göstərəcəm. Və Batman'in olduğu kimi ya Batman'in hər bir şey mükəmməl. Hər bir şeydən avtomobiller, balaca gəmilər, Star Wars. Bunlar da Star Wars'dır. Bütün bu da Star Wars. Bunların hamısı, deyəsən buraya hamısı Star Wars'ın
Normal Starbucks değil məndə. Neyse. Mükemmeldir sadece. Daha sonra göstermek istediğim ve bura bakın. Bura bakın. Yani mükemmel. Bütün harbi yani standin özü. Yani evde düşünün böyle bir stand var. Çok mükemmel. Ne Avengers. Superman'ler var. Iron Man. Kaptan Amerika hamısı yani düşünebileceğim hamısı var. Mükemmel bir koleksiyon. Çok beğendim ve çok dedim axı. Heyranlıqla baxıram demək olar. Burada gələcəyə gedişlik, gələcəyə qayıdış. Yəni baxmamışam bu amma sadəcə bilirəm. Bunlar da bir loklardır. Farklı. Heyvanlar. Biraz balaca mağaza ama içeride o kadar detallı şeyler var ki yani sadece insan verir heyranlıkla bakır. Burada blokların ayrı-ayrılıqda satılır. Deyəsən burada kilo ilə satırlar belə. Amma hər birini kilo ilə satırlar. Evet, bunu da göstermek istedim. Ben yani heyran kaldım bu mağazaya. Süper. Ha, burada böyle sinema, burada da böyle bir yeni il dekorasyonu düzeldi ve yeni il dekorasyonu. Çok mükemmel mağazalar var. Yani ben düzmol gezmeyi sevirəm ama yani alışveriş etmeyi veya hansısa mağaza dəlisi değilim dediğim gibi. Sadece baxanda çok sevirəm. Bu da Macarların öz mağazasıdır. Ben ilk başta oxuyanda DRK oxuyurdum. Sonra bir Macar dostum var. Ondan soruşanda adı yani Macarca adı Dörkü. Dörkü deyirlər. Adama mənim fikrim. Ben düşünürdüm ki ucuz ama dediğim gibi böyle bir Adidas kimi, Nike kimi qiymətləri var. Və Azərbaycanda çox görmək istədiyim bir mağazalardan biri də bu Primark. Bunu ilk vaxt Primark'ı ilk İngiltere'de görmüştüm. Yani oradan birçok koftalar, birçok necə deyim, tişörtler, şalvarlar almıştım. Yani çok mükemmel ve çok necə deyim, ucuz qiymətə Görürsünüz de mağazanın böyüklüyünü, yani mükemmel bir mağaza. Yani giren kimi ilk aldık, bunu buradan aldık. Bu kalınlıkta bir paltar 22 manatı, uşaq paltarıdır. Yani orada az önce bir terlikler gördük. Mükemmel yani keyfiyyət çox qəşəngdir və 22 manat. Yəni həqiqətən bu mağaza Azərbaycanda mütləq ki olmalıdır və dediyim kimi də yəni həm keyfiyyəti çox yüksəkdir, həm də çox maraqlı bir məhsullar var. Bir də İspaniyada olanda biz buradan çox alış-veriş eləmişdik. İndi də mən heç mağazasına girməmişdim. İndi də ən böyük mağazasına girmişəm. Elə Macaristandakı ən böyük mağazasıdır. Misal üçün 5 manata belə koftalar var, 5 manatdan ucuz qiymətə. Yəni bu koftalar çox yaxşıdır. Mən hələ də geyinirəm. Düşünün 2020-ci ildə almışam, 5 ildir. Mən hələ də arada bir geyinirəm bu koftalardan, tişörtlərdən. Yəni keyfiyyətləri həqiqətən çox yüksəkdir və dediyim kimi, yəni qiymətləri çox uyğundur. Misal üçün belə tişörtlər var, bu 10 manatdır. Dedim yəqin 10 manatsa dedim 10 manatlıdır. 5 manatlığı mən 5 il geyinirəm, 10 manatlığı yəqin 7 il yarım geyinərəm. Belə mən əslində kameraları çox qəşəng göstərə bilmirəm. Sadəcə yəni görünümündən çox daha yaxşı və keyfiyyətli məhsullar var. Onu 100% deyə bilərəm. Sağ olsun belə bir 5 manatdır amma düzdür, bahadır. Sadəcə yəqin bilməsə lisenziya, Honda'dan lisenziya almaq falan. Yəni hansısa komandanın formasıdır bilmirəm. Yəni çox mükəmməl, ucuz qiymətə məhsullar tapmaq olur buradan. Amma sadəcə axtarmaq lazımdır. Çox böyükdür. Çox böyükdür və dediyim kimi genişdir və çeşid çoxdur. Yəni buradan bir şey tapmaq çox çətindir amma çox ucuz da qiymətə tapmaq olur.
Və burada alış-verişimizi elədik. Yəni adam çox idi, sizə göstərəmə kassada dəhşət çox adam var idi. Yəni bir torba təxmini uşaq üçün 4-5 dəst paltar aldıq. Hamısı bir 123 manat pul verdim. Yəni həqiqətən çox xeyirli, yəni belə baxanda çox xeyirlidir. Dediyim kimi ucuzdur və keyfiyyətləri də yəni mükəmməldir. Həqiqətən mükəmməl keyfiyyətləri. Ona görə bu mağaza mütləq Azərbaycanda açılmalıdır.